yağlardan danışacağıq. Hansı yağlardan? Ümumiyyətlə, yağların yeməklərdəki yəni, əhəmiyyətli rolunu bilirik. Amma bu dəfə təkrar istifadə olunan yağlardan danışacağıq. Hansı ki, bunlar sonradan orqanizmizə çox ciddi fəsadlar törədir. Biz bəli. Fərqində olmasaq belə. Mütəxəssislər də elə bunu deyir ki, əgər biz mətbəxtə yağ çatışmazlığına əziyyət çəkir və fikirləşir ki, indi bax orada biraz yağ qalıb, təkrar istifadə edeyim. Əslində, ikinci, üçüncü istifadə kifayət qədər orqanizmdə fəsadlar törədə bilər, orqanlara ziyandır. Bəzən bu kimi məqamları restoranlarda, kafelərdə sezə bilirlər. Bəli, yol kənarında olan kafelərdə. Ehtiyatlı davranmalıyıq və məncə də həm də yağın dadından da müəyyən mənada hiss edə bilirsən ki, təkrar istifadə olunub, yoxsa yeni yağdır. Olur ki, bu məsələdə nələrə diqqət yetirməliyik və hansı özünə məxsus cəhətləri özündə ehtiva edir? Gəlin, baxaq sürətə. Yağla bişirilən yeməklər daha dadlı və ləzzətli olur. Amma bəzi hallarda, restoranlarda, o cümlədən evdə yemək hazırlayarkən yağdan bir neçə dəfə istifadə edilir. Bu təkrar istifadə zamanı isə yağın fiziki və kimyəvi xüsusiyyətləri dəyişərək təhlükəli birləşmələrə çevrilə bilər. Xüsusən də açıq hava şəraitində yağların yüksək temperaturda qızdırılması zamanı bir neçə kimyəvi reaksiya baş verir və yağlar degenerasiya olunur. Uçucu monomerlər, izomerlər, polimerlər və arzu olunma sərbəst radikallar əmələ gəlir. İllinois Universiteti tərəfindən heyvanlar üzərində aparılmış təhqiqatlar göstərmişdir ki, bu cür yağlar böyümənin ləngimə heyvanlarda, böyümənin ləngiməsinə, qaraciyər sisteminin bozulmasına, müxtəlif zəhərlənmə faktorlarına, xərçəng yaradan hüceyrənin 4 dəfə daha artıq inkişafına, o cümlədən hətta zəhərlənmə hallarına belə gətirib çıxardır. Yağlardan qeyri-sağlam istifadə artıq çəkinin yaranması ilə bərabər digər fəsadlara da yol açır. Əlamətlərinə gəlincə isə ağız dadı dəyişir, həzm sistemində ağrılar yaranır. Qaraciyərin disfunksiyasına gətirib çıxara bilir. Qaraciyər və həzm sistemində disfunksiya olduğu zaman, yəni narahatlıqlar olduğu zaman ümumi orqan, ümumi vücud əziyyət çəkir və insanın daha tez qocalmasına və daha erkən ölümlərə belə gətirib çıxara bilir. Yağların təkrar istifadəsi həzm sistemində adi bir, sadə dildə izah edir, adi bir yara və yaxud da səpki varsa belə, onun təkrar aktivləşməsinə, eroziyalara, təkrar mədə-bağırsaq qanaxmasına belə gətirib çıxara bilər. Yağların təkrar istifadəsi yeməkləri hazırlayanların da sağlamlığına mənfi təsir göstərir. Bu zaman nişastalı qidaların üstündə yaranan zəhərli maddələr gözün və tənəffüs yollarının selektiv qışasını qıcıqlandırır, funksiyasını zədələyir. Aysiman Aslanova, Fəzail Kamalov, Teleşəhər.